Sonra hemen öyle şeydi ki kanka koyursun. Karşısında dizvi koyursan. Çoxları o hissi az. Onun mesajı. Vurğunu ol məhəbbət Sevgi mənəm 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 Məcnunun başı Mənəm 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 sevgi Görüşte dil dirsen Sevci menem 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 Dərzi mənəm, mənəm, mənəm Əslidir kərəmi nəsə Siyetine etme az Menem menem sevgi menem Menem
mənəm, kimdir mənəm, mənəm. Sevgi mənəm, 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 sevgi mənəm. Gamli manam.